Tarixi mənbələrə əsasən Kung Fu Uşu idman növünün təkmilləşdirilmiş versiyasıdır. Kökü Konfutsi ənənələrindən qaynaqlanan bu idman növü özündə bədənin və zihnin güclənməsini ehtiva edir. Hazırda Kung Fu'da 400-dən çox fənd var. İlk olaraq Daoizm məbədindəki uşaqlara öyrədilən Kung Fu imperatorun əmri ilə bütün Çinə yayıldı. Kung Fu'da idmançılar qara rəngli kimonodan istifadə edirlər. Ustadların seçilməsi üçünsə qolunda ağ rəngli bant olur. Əvvəllər Kung Fu'nu yalnız çinlilərin öyrənməsinə icazə var idi. Lakin çinli tacirlər səyahət etdikləri ölkələrdə bu təlimi yaymağa başladılar. Müasir dövrdə isə Bruce Lee, Jackie Chan, Jet Li kimi aktyorların sayəsində bu idman növü bütün dünyaya yayıldı və sevildi. Azərbaycan Kung Fu Federasiyasının vitse-prezidenti Tural Alışanov deyir ki, ölkəmizdə Kung Fu'ya maraq böyükdür. Azərbaycanda isə Kung Fu Federasiyası 1992-ci ildən fəaliyyət göstərir. Kung Fu Federasiyası olaraq bizim peşəkarlardan ibarət yığma komandamız da var. Federasiya olaraq bir neçə beynəlxalq turnirdə iştirak eləmişik. Biz əvvəllər fikirləşirdik ki, Kung Fu katalardan ibarət bir idman növüdür. Amma əslində bugün biz baxırıq ki, Kung Fu əlbəyaxa döyüş növüdür. İdmançılarımız isə qatıldıqları bütün beynəlxalq yarışlardan demək olar ki, medalla dönüb. 2009-cu ildə Bolqaristanda keçirilən dünya çempionatında 8 medal qazanan Kung Fu ustalarımız, 2014-cü ildə İtaliyada keçirilən mundialda medalların sayını 12-yə yüksəltməyi bacardı. Gördüyünüz bu oğlan isə 4 qat dünya çempionu, 8 qat isə Azərbaycan çempionu. İdmana həvəsim uşaqlıqdan olub, idmanın müxtəlif növləri ilə məşğul olmuşam. 2009-cu ildə idmanın Kung Fu növü ilə məşğul olmağa başlamışam, yəni profesional şəkildə. Yəni Kung Fu daha çox diqqətimi cəlb edib. İlk dəfə Azərbaycan çempionu 2010-cu ildə olmuşam Kung Fu-dan. Həmən ildə dünya çempionatına qatılmışam İtaliyada. Kung Fu Çin dilindən tərcümədə insan nailiyyəti deməkdir. Bu idman növündə çalışıb nailiyyət əldə etmək istəyən hər bir idmançımıza uğurlar arzulayırıq.